Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ötən gün vəfat etən ilahiyyatçı Hacı Şahin Həsənlinin dəfni ilə bağlı yardım edilməsinə dair əsassız məlumatlar yayılır. Milli Az xəbər verir ki, bu barədə din xadiminin sosial şəbəkə hesabı açıqlama yayaraq iddiaları təksib edib. Əziz dostlar, Hacı Şahin Həsənlinin dəfni və ya digər məsələləri yardım edilməsi bağlı yayılan məlumatlar həqiqətə uyğun deyil. Diqqətli olmağınızı xahiş edirik. Məlumatda deyilir.